Bəzi sosial media səhifələrində şərti olaraq təltə-təriş adlandırılan cinayət işinə dair həqiqətə uyğun olmayan informasiyalar yayılıb. Bu barədə Baş Prokurorluğun yaydığı məlumatda bildirilib. Qeyd olunub ki, paylaşılan məlumatlarda istintaq olunmuş 3 cinayət işi üzrə zərər çəkmiş şəxslərin sayı 700 nəfər göstərilsə də, əslində həmin hadisələrə dair 2 cinayət işi üzrə 452 nəfər zərər çəkmiş şəxs qismində tanınıb. Qeyd edilən cinayət işləri üzrə 9 nəfər təqsirləndirilən şəxs barəsində ibtidai istintaqı tamamlanaraq baxılması üçün aid həqiqət məhkəməyə göndərilib. İstintaq zamanı təqsirləndirilən şəxs qismində cəlb edilmiş digər şəxslər və cinayət xarakterli xüsusatlar üzrə cinayət təqibi davam etdirilir. Baş prokurorluq bir daha sosial şəbəkə istifadəçilərini dövlət qurumları ilə dəqiqləşdirmə aparmadan yoxlanılmamış məlumatları yaymamaya çağırır.